Böyükləri, balacaları, tanıyanları, tanımayanları, görənləri, elə görməyənləri də yenə Daşkəsəndən salamlayıram. 2-3 günlük qardan çovğundan sonra ölkəmizdə sakitləşən hava mənim kimi səyyahlara gəzinti üçün əsl şans yaratdı. Mən də bu fürsəti əldən vermədim. Düşdüm yenə bu Daşkəsənin yollarına. Bakıya baxmayın, burada qar dağlarda adamın dizinə çıxır. Səhvən ayağın sürüşüb yıxılsan, olarsan əsl qəhrəman. Nə isə, başlayaq görək başımıza nə iş gəlir. Səyyahın Daşkəsən səyahəti davam edir. Albanların tarixi yadigarı Alban məbədi. Üstündə maşın belə çıxsa uçmaz. Aşıq Yaşarla Aşıq Sərvanın səyyah üçün keçirdiyi dəyişməsi. Daşkəsəndə aşıqlar var, hörmətli tamaşaçılar, şərait yoxdur sadəcə. Dağ başında yatan iki istedad sahibi birazdan səyyahda. Xoşdur mənəyə, zülfündə gəzəyən şanə mən olsam. Daşkəsənlilərin xamalı kələpuru. Dadlı, ləzzətli kələpur səyyahda. Qədim çövqan oyunu ilə oyun çıxaran Daşkəsən atlıları. Daşkəsəndə çövqan oyunu harda? Səyahatda! Çoxları tarixin necə araşdırıldığına şübhə ilə yanaşır. Hətta dəqiqliyinə tərəddüd eləyənlər də var. Amma bizim tariximiz bilirsiz nələrə dayanır? Bu günə qədər qoruyub saxladığımız abidələrə. Bəli, hər abidə, hətta kiçik daş, əşya qırıntısı belə tariximizdən xəbər verir. Ölkəmizdə qorumağa məcbur olduğumuz əsas şeylərdən biri də abidələrimizdir. Bəziləri tarixi olmadan tarix yazır. Bizim tariximiz isə bu abidələrimizin arxeoloji qazıntıların nəticəsində göz qabağındadır. Bəli, möhtəşəm bir tikilidir, həqiqətən. Bunun tarixçəsi haqqında təxmini də olsa heç olmasa biraz aydınlaşdırardınız da bizə. Təxmini yox, tam həqiqəti mən sizə danışım. Deməli, Daşkəsən rayonunda belə Alban məbədləri olduqca çoxluq təşkil edir. Haradasa 15 dənə belə abidəmiz var bizim. Yenə də hansı ki, insan ayağı dəyməyən belə biraz məcazi mənada desək, dəyməyən yerlərdə yenə də bizim abidələrimiz var. Biz çalışırıq onların hamısını araşdıraq, çıxardaq və öz nəzarətimizə götürməklə yanaşı təqdim eləyə Azərbaycan cəmiyyətinə, Azərbaycan ictimaiyyətinə. Yəni, bu günləri bizim durduğumuz bu, olduğumuz bu məbəd təxminən 7-9-cu əsrlərə aid olan bir məbəddir. Yəni, kimlər tərəfindən inşa olunub? Yəni, Albanlar tərəfindən inşa olunmuş məbəddir. Bunun tarixçəsi əsasən belədir ki, niyə bu dağlarda belə məbədlər çoxluq təşkil edir? Bildiyiniz kimi, 7-ci əsrin ortalarında İslamiyyətin Azərbaycana gəlişindən yanaşı, deməli, xristiyan əhali bu dağlara çəkilmiş və bu dağlarda öz dinini, öz məhzəbini qorumaq üçün belə abidələr inşa etdirmişdir. Deməli, bura Daşkəsənin nə kəndidir, Elçin müəllim? Qabaqtəpə kəndidir, Daşkəsənin Qabaqtəpə kəndidir. Yəni, əhali burada köhlü əhalidir, ta qədimdən demək olar ki, eramızdan əvvəl 4-cü minillikdən bu ərazidə insanlar, maldar əhali bu ərazidə yaşama, həm məskunlaşıblar, həm də öz təsərrüfatını genişləndirmək üçün buraya gəlirlər. Aydındır. İndi hal-hazırda bu məbəd, yəni 7-ci, 9-cu əsrlər dediniz. Amma həqiqətən də çox mükəmməl formada ayaqdadır. Yəni, heç bir düz cüzi bir uçqunlar filan olsa da, amma həqiqətən çox möhtəşəm bir formada, yəni özünü qoruyur, saxlayır, bu möhkəmliyi ilə əlaqədərdir yəqin ki. Hətta bunun dam hissəsindən deyirlər, o qədər şeydir ki, yəni sərtdir ki, üstündə maşın belə çıxsa uçmaz. Vaxtı ilə buranı uçurtmaq üçün, sovet dönəmində buranı uçurtmaq üçün S traktoru deyilən bir traktor olub. Çıxardıqlar ki, bunun üstü çöksün. Amma yenə də çökməyibdir. Yəni, mən bir məqamda sizin nəzərinizə çatdırım ki, Daşkəsən rayonunda belə abidələr eyni arxitektura ilə tikilmiş. Belə məbədlər çoxdur. Yəni, üç tağlı tağlar, yəni, olduqca
möhkəm sütunlu olan tağlardır. Yəni hətta bizim bir Dəstafur kəndi var. Orada olan Alban məbədində tağın başlarında küplər olub akustika üçün. O cümlədən ikona olubdur ön tərəfdə, yəni ibadətgah tərəfdir. Yəni, bu günləri çox təəssüflər olsun ki, biz onların qoruyub saxlaya bilməmişik. Hal-hazırda sizdə yəni planda varmı? Belə mədəniyyət şöbəsinin planda varmı ki, nəsə belə bir bərpa eləmək var buranı? Biz artıq layihə hazırlamışıq həm qeyri-hökumət təşkilatları tərəfindən. Eyni zamanda bizim cənab prezidentin fərmanına əsasən, deməli 2009-2013-cü illər Azərbaycan Respublikasının regionların sosial-iqtisadi inkişaf dövlət proqramı, belə bir proqram qəbul olunub. Həmin proqramda Daşkəsən rayonu ərazisində olan tarixi mədəni abidələrin bərpası da nəzərdə tutulub. Eyni zamanda bizim rayon rəhbərliyi cənab Tahir Kərimov tərəfindən müxtəlif bizim təklif elədiyimiz bütün layihələr, dəstəklərini bizə kömək olunub. Yəni bu günləri biz artıq 7 belə abidənin daxilini tam təmizləyib, onu səhmana salmışıq və istənilən turistə biz onu təqdim eləməyə hazırıq. İnşallah, inşallah. Həqiqətən də bunu tanımaq lazımdır, tanıtdırmaq lazımdır. O cümlədən, hörmətli tamaşaçılar, bu tanımaq və tanıtdırmaq missiyası da səyyah komandasına məxsus oldu. Bugün Daşkəsəndə Qabaqtəpə kəndi idi. Elçin müəllim, Qabaqtəpə kəndində, hörmətli tamaşaçılar, bu məbədi, Alban məbədini görürsünüz canlı-canlı. Hələ heç bir içərdə uçqunlar filan olmadan, yenə də cüzi yerlərdə biraz ovulmalar, uçqunlar var, amma yenə də öz möhtəşəmliyini saxlayır. 7-ci, 9-cu əsrlərə aid olan Daşkəsəndə Qabaq Təpə kəndində bax bu Alban məbədini biz də səyyah komandası olaraq sizə əks etdirdik. Bizim səyahətimiz hələ davam edir. Bu verilişimizdə yenə keçmişə səyahət etdik. Alban məbədini izlədik və tarixin bir səhifəsinə daha bələd olduq. Keçmişə qayıtmışkən deyirəm bir az da oralarda qalaq. Mədəni irsimizdən olan aşıqları dinləməyə nə deyirsiz? Aşıqların sazında, sözündə də Azərbaycanın estetik keçmişi mədəniyyəti durur. Qədim ozanların həyatı, sevgisi, qəhrəmanlığı var bizim aşıq yaradıcılığında. Sağ olsun aşıqlar! Bir neçə dəqiqəlik də olsa mənəvi qida aldıq onlardan. Daşkəsəndə aşıqlar var, hörmətli tamaşaçılar, şərait yoxdur sadəcə. Biz də səyyah proqramı olaraq, bax, bugün də fərqli bir cütlüyü sizə tanıdırıq, hansı ki onlar da bu sənətdə öz sözlərini deyən kəslərdir. Tanıyaq sizi, aşıq. Yaşar Məhərrəmov, necə sizə bu? Sağ olun, Allah razı olsun, çox sağ olun. Hörmətli tamaşaçılar, onu da xatırladım ki, aşıq Yaşar, yəni gözdən əlildir, amma gözdən əlil olmasına baxmayaraq Allahın verdiyi bir istedad var. Onu da siz şahid olacaqsınız ki, necə əlində o mizrabı tutub, necə də o sazın telini dıngıldadır. Onu da siz şahid olacaqsınız. Aşıq, sizi tanıyaq. Aşıq Sərvan, Əmir Varlı. Əmir Varlı. Bəli. Maşallah. Neçə ildir bu sənətdəsiz? Çoxdandır. Mənim atam ustad aşıqdır. 83 yaşı var hal-hazırda. Adı nə olub? Aşıq Hüseyin. Çoxlu şairdləri var. Mən özümdə o atamın şairdi var, Aşıq Sövqat, onun şairdi olmuşam. Ondan götürmüşəm bu sənəti. Hal-hazırda davam eləyirəm. Çox olar, 14 yaşımdan. 14 yaşından, maşallah, maşallah, maşallah. Aşıq Yaşar, bu Allahın verdiyi bir imtihandır bu. Bu sənəti yaşatdırmada, ifa eləmədə, saz sənəti ilə bağlı nəsə bir problem olmur ki? Çox sağ olun, Səbuhi müəllim. Mən sizə əvvəla öz minnətdarlığımı bildirirəm. Yəni bu saz sənəti, aşıq sənəti bu ilahi tərəfindən verilmiş vergidir. Yəni bu şifa yolundan daha mənimsəndiyinə görə şəxsən mənim üçün yox. Yəni deyirsiniz ki, nə qədər ki varam, bəli, əlimdən saz düşməyəcək. Bəli, ustadlarımızın yolunu davam etdirəcəyik. Onların qoyub getdiyi
klassik havacatları çalışıb öz yaddaşımıza köçürməliyik. Çox maraqlıdır, Aşıq Yaşar, sizin ustadınız kim olub? Səbuhi müəllim, mənim yəni ustadım əvvəla Azərbaycanda o taylı, bu taylı Azərbaycan aşıqları hamısı demək olar ki, mənim ustadımdır. Yəni bu mənada ki, mən Azərbaycan radiosunda səslənən 15 ilə qədər davam edən gözəlləmə sartel verilişlərindən bəhrələnmişəm, bütün ustadlardan götürürəm. Aşıq Qəmkeşdən, Dədə Şəmşirin yaradıcılığına mən yəni bələdəm. Onun havacatlarını şəxsən mən radio vasitəsilə lentə köçürüb yazdırmışam, onunla bəhrələnirəm. Eyni zamanda Daşkəsən aşıqlarının yəni fərqi yoxdur. Bütün bölgələr Borçalı aşıqları mənim üçün fərqi yoxdur. Hamısı əzizdir, bəli. Maşallah. Bugün nə ifa eləyəcək Aşıq? Göyçəgülü havasından ifa eləyək. Dədə Şəmşirdən, təbiətin qoynundayıq. Elə bilməm yerinə düşər. İnşallah. İnşallah. Hazır mıyıq Aşıq? Bəli, bəli, bəli. Gəlsin. Hörmətli tamaşaçılar, Aşıq Yaşar və Aşıq Sərvan ifasında Göyçəgülü. Gəlsin Aşıq. Ayaqdan qar gördüm, xəyalım çaşdı. Süleymandan qalan dünyadır. Ayrılıq təbilini çalan dünyadır. Gözəlliyi əldən alan dünyadır. Güvəndin hüsnünün gül vədəsində. Hikələ sona yarı. Abələ bir də görmək hansı yola bəyüs desən. Məndə bilim hansı mətləbüs desən. Aman alayla. Abələ yahtarıb şəmşiri, sönə lay, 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 sönə lay, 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 görmək istəsən, verdiyin ilqara gəlmədəsin. Abülü bülü qadan hər zaman ağlar, hər zaman ağlayır. Xoş vaxt olun, var olun. Çox sağ olun, çox sağ olun, sağ olun müəllim. Dağ başında yatan iki istedad sahibi birazdan səyyahda. Xoşdur mənə, ey, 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 zülfündə gəzəyən şanə mən olsam. Daşkəsənlilərin xamalı kələpuru. Dadlı, ləzzətli kələpur səyahatda. Qədim çövqan oyunu ilə oyun çıxaran Daşkəsən atlıları. Daşkəsəndə çövqan oyunu harda? Səyahatda! Səyahatda!
Aleyküm, ay usta. Nə tərsən? Yaxşı olasın inşallah. İşin irəli olsun. Yaxşısan? Yaxşısan, sağ ol. Allah yaxşı eləsin. Sənin sorağını almışıq. Sən bu sənətlə bağlı eşitmişik ki, səndə fitri istedad var. Bilirsən öz istedadı mı? Bəli, dəmirçiliklə yanaşı əməlçi oxuyuram, bir səsim var. Biraz səsim var, yoxsa əməli baş səsim var? Yəni, belə də bəyənirlər, var. Kim bəyənir sənin səsini? Nə bilim, belə ki, məllim yanına da gedirəm bu işinə yanaşı. Məllim də bəyənir. Kimin yanına gedirsən, bax, məllim olaraq? Gəncədə Sərdar müəllim var. Hə, nə dərs alırsan onu? Əsasən ondan müqaməsi də öyrənirəm. Xas müəllimlərimizə belə şeylər öyrənir. Adın nədir sənin? Adım Rizvan. Rizvan. Neçə yaşın var Rizvan? 22 yaşıma keçmişəm. Biz səni sınağa çəkəcəyik. Sınağa çəkəcəyik. Bax, bu birinci sənətlə bağlı nə kimi arzuların var sənin? Bu sənətlə bağlı istəyirəm ki, muğam... Sağ ol. Sağ ol, Mələküm. Qardaş kimdir? Bu da mənim dostum Təmçindir. Gəlir mənlə yanaşı belə. Bu da ustadı? Xeyr, bu ustadı. Bu da ki, səsi var, oxuyandı. Yəni, həvəs var. Bu da oxuyandı? Bəli, bu da oxuyandı. Yəni, bir yerdə otururuq, boş olduqca yəni. Sizi, qardaş, sən də muğam oxuyursan, yoxsa necə? Mahnı oxuyuram. Mahnı oxuyursan? Bəli. Amma səsin necədir? Bilirsən də, səsin nətərdir? Səsi yaxşıdır, intihası müəllim zadı yanına getmir hələ, yəni. Amma sənki məşğul olmur. Xeyr, məşğul olmur. Yəni, özümüz üçün gəlir mən ona dəstək olam, ona dəstək olur, yəni bir-birimizə həvəs veririk, oxuyuram. Yaxşı. Bax, sənin arzularından mən istəyirdim ki, öyrənim. Nə kimi arzularım var sənin? İstəyirdim ki, yəni, belə oxumaqla, yəni, çıxam hansısa müsabiqədə iştirak edəyəm. Yəni, muğam müsabiqəsində? Muğam müsabiqəsində zaten iştirak edəmək arzularım var. Yəni, bax, deyirsən ki, muğam müsabiqəsində çıxmaq istəyirəm. Səni ta oralara götürəcək bir insan varmı? Xeyr, elə bir təkən yoxdur. Mən də bunu soruşmaq istəyirdim. Təmkin, sən nə oxuyursan? Mahnı oxuyursan? Bəli. Rizvan kimi muğam oxuya bilirsənmi? Və ikisini də indi sınağa çəkəcəyəm. Xeyr, onun kimi muğam oxuya bilirəm. Arada bir görüşürsünüz? Bəli, bəli. Bir-birinizə məsləhət filan verirsiniz? Bəli, hər gün boş vaxtlarınıza gəlib. Ağzı-ağzı oxuyursunuz. Eşitmisiniz yəqin papaq altında yatan istedadlar sözünü. Birini də biz əlavə edək. Dağ başında yatan istedadlar. Bəli, dağ başında. Arayıb araşdırmasaq elə orada da qalacaqlar. Biz səyyah olaraq öz missiyamızı az-çox yerinə yetirdik. Onları çəkib sizə təqdim etdik. Əgər onların arxasında dayanıb təkan vermək istəyirsinizsə, bu iki istedadı harada axtaracağınızı yəqin ki, təxmin etdiniz. Bizdən tanıtmaq, sizdən tutub qaldırmaq. Buyurun, qaldırın. Rizvan qardaş, nə ifa eləyərsən? Damğanı vur. Fikirləşirsən bir şey? Yoxsa gəlir elə, içindən tökülür o. Gəlirsə, oxu. Bəli, oxuya bilərəm. Oxu. Nə oxuyacaqsən? Muğamdan bir dil keç var. Buyur, qadası, oxu. Xoşdur mənə, zülfündə gəzək, şanə mən olsam. Ölməzdim, o zəncirlərdə divanə mən olsam. Öz şəvqimlə, ay öz şəvqimlə, arizi canan dayanardım. Eşq aləminin şəminə pərvanə mən olsam, abalam, ay canım. Öz yurdumuzun güllərinin aşığı biz. Ey, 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 ay öz yurdumuzun güllərinin aşığı biz. Baxmazdım inan, başqa gülüstanə mən olsam. Öz yurdumuzun güllərinin aşığı biz. Ay, aman,
Baxmazdım inan, başqa gülüstanə mən olsayam. Vahid demə biz, görməmişik bağı behişti. Cənnət deyərəm Azərbaycan, mən olsam. Əman, əman, nəman, nəman, bedad əman. Aman, ay can, sənin əlini sıxın mən, Rizvan. Biraz doxusaydın, ağlayasıydım. Görsən də təmkin. Sizin cütlüyünüz valla alaldır, sizin dostluğunuza dəyər. Sən nə oxuyarsan? Mən? Hə. Xalq mahnısı oxuyacağım. Xalq mahnısı. Oxu sənə də məharətini görsünlər tamaşaçılar. Ustadlar da izləsinlər, qiymət versinlər. Buyur. Getmə uzaqlara, qal sənə qurban. Bu dilsiz ağızsız, lal sənə qurban. Getmə uzaqlara, qal sənə qurban, bu dilsiz ağızsız, lal sənə qurban. Mənlə şirin danış, mənlə şirin gül, mənlə şirin danış, mənlə şirin gül. Ələnsin ləbindən bal sənə qurban, bal sənə qurban. Ələnsin ləbindən bal sənə qurban, bal sənə qurban. Maşallah, maşallah. Sizi Azərbaycan adına bir qucaqlayım. Allah sizi var eləsin. Allah sizi var eləsin. Hörmətli tamaşaçılar, canlı-canlı bax bu səhnənin şahidi olmaq insanı duyğulaşdırır və necə deyərlər, Azərbaycanı addım-addım, yenə də həmişə deyirəm mən bu sözü, santimetr-santimetr gəzib araşdırmaq lazımdır ki, necə onun istedadlı oğulları var, necə Azərbaycanın mədəni irsi var, zənginliyi var, tarixi abidəsi var, keçmişi var. Biz də bugün Daşkəsəndə bax bu vətən oğullarını tapdıq ki, hansı ki onların da böyük bir istedadı var. Yəqin ki, muğam ustadları mənimlə razıdırlar. Sizdən böyük bir ricam var, yenə başda xatırlatdığım kimi, bu oğullara sahib çıxmaq lazımdır. Daşkəsənin Mədəniyyət Turizm Şöbəsinin nəzarətində də bu uşaqlar əlaqə saxlaya bilərsiniz, sahib çıxa bilərsiniz. Bunların arzuları var, planları var. Gələcək nə ilə isə bağlı, bax bu sənətlə bağlı onların da ümidləri var. İnşallah bu ümidlər, bu arzular boşa çıxmasın. Çünki siz varsınız. Ey hörmətli muğam ustadları, ey hörmətli korifeylər. Allah sizi var eləsin. Sənətiniz daim İkinci planda var. O gün olsun ki, bir daha Daşkəsənə gələndə sizdən xeyir xəbərlər işidim inşallah. Yaxşı mı? Sağ olun, var olun. Aşıqların sazından, sözündən, bu istedadların istedadından da əməlli mənəvi qida aldıq. İndi keçək Allah verən həqiqi qidamıza. Heç kələpur kimisiniz? Özü də xamalı kələpur. Əgər daşkəsənli deyilsinizsə, yəqin yox deyəcəksiniz. İndi biz sizi xamalı kələpura qonaq edəcəyik. Amma təəssüf ki, ekran arxasından. Biz göstərək, siz də baxın. Xoşunuza gəlsə, ya bişirərsiniz, ya da ki, 406 kilometr qət edib düşərsiz kələpurun sorağına.
Nə deyim, haqqınızı halal edin. Nuş olsun. Daşkəsənin Astaf kəndində, hörmətli tamaşaçılar, sizi fərqli bir mətbəxtlə tanış edəcəyik. Müəllim hazırlayıb artıq heyvanı. Salam əleyküm. Əleyküm salam, xoş gəlibsiniz. Sağ olun, xoş gününüz olsun. Heyvanı kəsəcəyik, yaxşı qəşən kələpır, xama ilə pişirəcəyik. Kələpır pişirəcəyik. Bəli. Yaxşı, sizə də Allah qoysa gücümüz çatan qulluq eləyəcəyik. Həmişə bizim kəndimizə xoş gəlibsiniz. Sağ olun. Həmişə siz gələsiniz. Sağ olun. Adınız nədir? Adınız? Adım Zamandır. Zaman, Zaman müəllim. Kənd klubunun müdiriyəm, özüm də bələdiyyə sədri işləmişəm. 5 illik fəaliyyətim başa çatıb. Hal-hazırda yəni orada yenə nümayəndə işləyirəm. İndi bu yükü də sizin üzərinizə belə deyək də belə layiqcəsinə inşallah yerinə yetirərsiniz. Daşkəsəndə astaflısınız da burada. Bəli, bəli, bax bu kənddə. Kənd oğlusuz. Astaf kəndində bizə yaxşı bir xamalı, yəni mən heç bilmirəm, bu nə tər olan şeydir. Sadəcə bilirəm ki, bu qoyundur, yəni quzudur. Bəli. Bunu kəsəcəksiniz. Kələpur, amma xamalı. İçində bəli. Su olmayacaq. Bəli, bəli, bax kələpur xama ilə qəşəng pişirəcəyik. Tinə də kəkotu vuracaq, dağların kəkotu gözəl qoxusu var. Allah qoysa dadlı olacaqdır. Şirinliyi ilə, ağız şirinliyi ilə nuş edərsiniz. İnşallah, inşallah. Kəsin indi, bismillah tamam. Deyin, başlayın. Hörmətli tamaşaçılar, heyvanımız kəsildi. İnşallah, bu sadəcə bir təbliğatdır, mətbəx təbliğatı. Yəni, bundan bir qismət də inşallah Zaman müəllimgildə bizə daddırarlar, biz də yolumuza davam edəcəyik. Hələ ki, kələpurun, yəni bu yeməyin xamalı da, xamalı kələpurun bişmə mərhələsini siz isti-isti, canlı-canlı, anba-an, saniyə-saniyə izləyəcəksiniz. Zaman müəllim, buranın heyvanları dadlı olar ha? Heyvan çox dadlı olur, çünki dağlar otundan otluyur, təmiz sulardan içir, çox ləzzətli olur. Əlbəttə ki. Bura bir də Ermənistanla sərhədi neçə kilometrdir? Valla təxmini haradasa bir 200 kilometr hava xəttindən də az olar, bir 50 kilo, 55 kilometr. Yəni, bax o dağın o izdir, bax o görünən dağ, bax altıncı qarı dağ var, Bəli, bax o dağın o izdir Ermənistandır, Göyçədir, Göyçə mahalıdır. Hansı bir narahatçılıq filan yoxdur da burada? Xeyr, burada heç avaq. Yəni, maşallah, qoça oğullarımız var, ordumuz var, gücdür. Zaman müəllim, kötüyə mi gedirik? Ondan sonra da dolduracaq qazana, ləzzətli xama ilə də Allah qoysa bir kələpur pişirəcəyik qonaqlarımızda. Kələpur eşitməkdən bir təhər olduq, görək pişsin, görək nətər olur. İnşallah, yaxşı olar. İnşallah. Bəli, bəli. İşinizdə olun siz, yardım eləyim mi? Gəl kömək eləyib. Tutmuşam. Baltanı ver usta. Qoyun otlar quzun ilə, ayağının tozun ilə, müxənnətin sözün ilə, yüzün məndən niyə döndü? Gör qoyun etin əşirindir ki, onu deyir, deyir Nigar xanım. Aran nətərdi quzu ilə? Laf yaxşı, quzu ilə yeşəli, quzunun ətinlə yeşələnmişək, qadan alın. O qoyunu saxlayıb quzunun ətinlə yiyib yeşələnmişək, elə yeşələnməm. Neçə yaşın var? 70 yaşım var. 70 yaşın var, neçə yaşındandır quzu yiyirsən? Təxminən... Bir yaşımdan, yaş yarımdan qoyun quzu əti yeyirəm. Maşallah, maşallah, maşallah. Deyil olur, deyil, uşağın balaca vaxtdan ürək ki istəyir, yeyir. Dağ adamı yax ki, şəhər adamı hadi öyə, qəndə qəmpədə yeyirək. Biz də bu qoyunu mənsilinlə yekələnmişək. Siz də sağ olun. Çox sağ olun. Nə oldu, bunun qabı yoxdur mu?
Zaman müəllim, bu nə yağdır? Nə yağdır? Nəhrə yağdır. Yəni bizim o təbii otlarla otlayır gəlir. Bizim qadınlarımız, analarımız, bacılarımız sağır, nəhrədə çalxıyır, yağ eləyir, sonra da istifadə eləyir. Kənddə hökumət yağı yeyilməz. Bəli, yəni ancaq inək yağı, təbii yağdır bizdə. Qazana mı tökəsin? Bəli, qazana töküb, ətlə tökəcəm, üstündən də nə lazımdır onu eləyəcəm, olacaq dadlı, ləzzətli kələpir. Bismillah, başlayın. Qərəli bu qədərdir də? Bəli, artıq eləyirəm ki, artıq ləzzətli tamlı olsun. Deməli, yağı atdıq dibinə, əti tökdük. Ət, hörmətli tamaşaçılar, bax, bu formada doğranılır. Yəni, belə-belə, çox da kiçik doğranılmır. Yağı tökdük, tam təbii nəhrə yağı. Duzu da əlavə edirik. Ocağımız da yavaş-yavaş alovlanır. Gətirirlər. Kək otunu ləzzətli, bu saatli kələpir olacaq. İndi kək otunu da bunun üstünə tökəsin. Kək otunu cına pükəcəm, vuracam üstünə. Ücret pişəndən sonra kək otunu götürürəm. O kək otunun tamı düşür ətə. Cunaya bükəcək. Bəli, bəli. Yəni, ətə yəni, bulanmasın da. Yəni, xamanı? Xamanı da onun üstündən vuracam, suyulu uzadda hamısını, bəli. Yəni, pişəndən sonra da hamısı bir yerdə qarışıq olur, kələpir. Min danışmaqdan bir dəfə göstərmək daha yaxşıdır. Ocağı yeri də. Bəli. Gəlin. Bizim adətən ənəmiz orta ocaq olubdur. Nə olub? Orta ocaq. Yəni, bax, belə çözdüyünü, odundan bükə. Kənddə isə belə olmalıdır. Biraz bozarsan, ət bozarandan sonra xamanda üstündən vuracam, olacaq. Yaxşı. Bunun qapağını qoyuruq mu? Qapağını da qoyuraq, öz buğunda da pişəcək də. Neçə dəqiqə sonra xama? Yəni, haradasa bir 15 dəqiqədən sonra xamanı qoyacaq, yaxşı, vuracaq. Yaxşı. Kək otunu, xamanı yaxşı. Və soğanını da indi vuracaq. Oldu. Bəli, qapağını da biraz ağzını açıq qoyuraq ki, ətin... Tam bağlamaq olmaz ağzını? Bəli, bağlamaq olmaz. Niyə? Ona görə ki, onun buğu çıxmalıdır. Hə, yəni ətin, bəli, ətin buğu çıxmalıdır. Kələpir. İçində qalsın olar. İçində qalsa, yəni bir azdan örtəcəm, onda lap yumşalacaq olacaq. Ləzzətli. Hələ ki açıq qalmalı. Bəli, bir hardasa 15 dəqiqə kək otunu vurana qədər açıq qalır. Yaxşı, gözləyək. Bəh, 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 bəh. Hazırdır? Hazırdır, 5 dəqiqə götürüm. Qoyun, yan, vurun kək otunu da kənarına. Qoyun. Açım, açım. Yanmaz əlim, hə. Bu xamadır da zaman məlim. Bəli, camış xamasıdır. Bunu tökəndə bu, mən anlamıram, bu nə dad qatır ona, nə fərqlilik verir. Onu yiyəndə Allah qoysa görəcəksəniz nə təri ləzzət verir. Yəni, çox ləzzətli dadlı olur belə olanda, tamlı olur, yəni şirin olur. Hə, inşallah, görək də. Bu da kənd xamasıdır. Bəli, bəli, kənd xamasıdır. Nə var, hamı burada təbii yetişdirmədir. Tam verən qəşəng bitkidir. Ona görə də pişmişə atırıq onu həmişə ki, yaxşı ləzzət versin, yaxşı kək otunu versin, kək otu. Kək otu. Dayı, adın nədir? Adım Süleymandır. Neçə dənə məclis yola vermişsən, bax belə kələpurdu. 6 dənə qız toy eləmişəm, 2 dənə oğul toy eləmişəm. Hamısını eləyib götürmüşəm, indi balaca da yanımda. Hamısını da belə məclislərində kələpur eləmişəm. Bəli, bəli, kələpur, qızartma. Nə desən qəşəng pişirmişəm, yola salmışam, hörmətlə, əzəmətlə yola salmışam. İndi bu zaman müəllim sizə baxanda qara saqqaldır. Bəli, qara saqqaldır. Siz ax saqqalsınız, zaman müəllim qara saqqaldır. Nə tərdir, eləyə bilirmi? Eləyir, eləyir. O da bizim əlimizin tərdir. Elin oğludur da bu. Bacım oğludur. Hə, sən Allah. Bəli, valla. Bacım oğludur həm də ki, əlbəttə ki, biz tökənik, o götürməlidir. Ay, sağ ol. Siz tökün, o yıxsın. İndi bu kəkökünü də tökün qazanın içində. Çox qazanın. Helə atırıq. Bəli. Yəni, səhb birik. Səhb birik. Yəni, o oğda, o buğda yumşalır. O buğun, o elə bil onu çəkir, özünə yəni cəlb eləyir. Buğun içində o həll olur. Bəli, o həll olur. Yəni, orada bütün o kəkökünün qoxusu ətə
kələpıra çəkir. Bu nə olar, bu nə olar? Çox ləzzətli, indi Allah qoysa baxacaq da. Bizə sonra təsir eləyər bu. Yox, heç bir təsir yox, sizi çox ləzzətli irahat eləyəcəkdir. Allah bax, siz dağ adamsınız, amma biz betondan, daşdan, asfaltdan gəlmiş adamlarıq. İnşallah gedib Bakıda da tərifləyəcəksiniz astafqamasını. Bizim görürsəniz, bu gözəl dağlar qoynunda, uca zirvədə. Yəni, bax, bizim bir tərəfimiz Gədəbəydir, bir tərəfimiz Ermənistanın əmsərhəddir. Bax, o görünən dağındalı Yerevan, o Göyçə mahalıdır, bax belə. Yəni, buralarda hamısı nə var təbii yetişdirməli. Bizim nəinki hamısı yağından tutun, şorundan, qatığından, pendirindən, hamısı yəni belədir. Bizim yəni hər bir şey. Bəlli olur, yaptı. Zaman müəllim, bəlli olur. Bax, Ağsaqqalı o qədər bayaq danışdırdım, o qədər belə dinamik, hərəkətli, sanki belə cavan kimi. Bəli. Yanaqları da kırmızı. Dayıdır, bax, o Çinin qardaşıdır. Ha, bax. Dayı, adın nə idi? Süleymandır. Süleyman dayı, bax. Bax, görürsən, bax, Süleyman dayıya, bax. Bacıoğludur da bu da. Bəli, bacıoğlu. Bacıoğlunun da yanaqları qırmızı, dayın da yanaqları qırmızı. Bəli, bəli. Dağda ağ adam olmaz. Bəli, bəli, şəraitə görə, iqlimə görə bu gözəl kurortun yerdir. Meşə sahəsi, meşə sağlamlıqdır. Sağlamlığın keşiyini çəkir bu meşələr. Biz də bunun qoynunda yetişmişik. Mən də gəlsəm. Böyümüşük. Hə, qonaqpərvər cəmaatdır bizim bu cəmaat. Nə qərsə əksik cəmaatımızdır kəndimizin. Misal, əksik adamı varsa, onun qapısına 10 dənə qonaq gəlsə, onu gülə-gülə yola salmalıdır. Yola salırıq. Süleyman dayı, indi bax mən gəlsəm, burada məskunlaşsam, neçə aya mənim yanaqlarım qırmızı olar? Yay vaxtı gəl, iyun ayında. İyun ayında gəl, iyun ayı girən kimi. İyun, iyul, avqus. Bu üç ay bəli, sənin yanaqlarını mən qızartdırım. Beçə balından. Beçə balından, bəli. Ondan çiçək çayından. Şəxsən mənim ürəyim döyündü bir il. Getmədim həkimə zada. Başımda damar genişlənmişdi, ondan sonra başım ürəyim döyündü. Nağardım. Mən onu, bir dənə bitki var. Buralarda bu saat hal-hazırda. Onun çayından mən 10 gün içdim, mənim ailəm, ana, yoldaşım falan nərazılıq elədi ki, sən aşırı, nədə bunu mu içirsən, bu qan qaldı, ürəyim döyünür. Məsləhətə görə eləyib. Bəli, özüm o çiçəyi göstərmişdilər bana, o yazımda qalmışdı. Ondan yığdım, mən içdim, indi o mənim ürək döyünməmi o aldı. Başqa adamlar, başqa xəst olanlar, hamısı mənim yanıma gəlir ki, qadın alım, o onu o bizə getirir. O nədir ki, nədir adı onun? Dam otu deyirlər. Dam otu, bəli, astafda dam otu deyirlər. Bəli, dam otu deyirlər. Bu fərqli adlar da ola bilər də, bölgələrdə. Dam otu deyirlər, hə. Var, buralar doludur, bax, buralar doludur, bu, buralar da doludur. Dam otu, bax, o mənim ürəyimi sapasaq elədi bu saatda, səndən də, məndən də belə sağlam, zarar bu. Hə. Göz dəyməsin, göz dəyməsin. Maşallah, maşallah, maşallah. Göz dəyməsin. Hə, bunun ömrü nə qədər qaldı indi qutarmağına? Qutardı, götürürəm. Götürürsünüz. Davay, gedək, əyləşək bir nüsəliyə. Yox, əyləşməkdən savayı bunun ağzını açan kimi bismillahını məhləyəcəm. Allah. İnşallah. Hə, bunun dadına isti-isti əlim yana-yana baxıb, hə, qarışdır. Dayı deyir ki, bu qarışdır. Bəli. Hə, isti-isti bunun dadına baxıb, canlı-canlı Daşkəsəndə, Astaf kəndində bişirilən xamalı kələpurun dadını deyəcəyəm ki, belədir yoxsa belədir? Hə? Bu saat, bu saat. Baxın mı dadına? Davay, baxın. Nuşərə. Bu mənə yekədir. Yox, yekə deyil, hələ birini də deyəcəksən verəyim. Sən Allah. Bəli. Onda bir dişləyəlim, cavabımı deyim də. Davay, davay. Deyim mi? Deyim, buyurun. Yaxşı. Saxlayayım mı? Saxlayırsan mı? Saxla. Bilsən neçə milyon baxır, deyir ki, görəsən Daşkəsəndə, Astaf kəndində bişirilən xamalı kələpurun dadı nə təhərdir? Necədir, bəyəndinə səbəb mənim. Hələ qoy, üyüdüm biraz. Mikrofonu mən tutmuram. Siz tutursunuz. Hörmətli tamaşaçılar, bunun səsi
sabah çıxacaq bizdən ki, görək bu bizə təsir elədi, yoxsa eləmədi. Çünki həyatımda ilk dəfədir ki, kələpur yirəm, həm də xamalı, həm də kəkotulu. İnşallah bu ağır təsir eləməz bizə. İnşallah, inşallah. O ki qaldı dadına, birinci deyirəm, dadını demədən əvvəl, Süleyman dayı, Allah canını sağ eləsin. Gəl yağlı-yağlı sənlə görüşüm. Əlim yağlı-yağlı dostum. Bəli, yağlı olsa şirin olur. Ay, sağ ol, hə. Zaman müəllim, çox sağ olun. Bəli, sağ olun. Adam. Haqqınızı, əziyyətinizi halal eləyin. Allah xoşunuz olsun. Allah sizi bu eldən, bu obadan əksik eləməsin. İnşallah həmişə, nəinki Daşkəsən, Astafkəndi, Azərbaycanımız, vətənimiz, millətimiz həmişə var olsun. Yaxşı işlərdə, yaxşı, necə deyərlər, o xeyratlarda iştirak eləsinlər. O cümlədən sizin eliniz də, obanız da sağ olun, var olun. Daha bundan artıq mən sizə nə deyim? Can sağ olun, sağ olun, çox sağ olun. Sağ olun. Sağ olun. Bunun da dadı, hörmətli tamaşaçılar, kələpurun dadı əlaçı. Sağ olun. Soyuq qarda isti kələpuru təsəvvür etdiniz də yəqin ki. Buz bağlayan əl-əyağınla birtəhər özünü salırsan evə. İsti sobanın kənarında bir stol, bir də isti kələpur. Ye ki, doydum deyəsən. Nəysə, çox danışıb gecənin bir aləmi yenə də ağzımızı sulandırmayaq. Söhbət soyuqdan qardan düşmüşkən, deyirəm bu qarın yağmağına da, yağmamağına da ən çox sevinənlər gənclər olur. Elə ki, gördülər hava üzlərinə biraz xoş baxdı, tökülüşürlər çölə. Hələ dağlardakıları demirəm. Bir oyunlardan çıxırlar ki, dörd göz istəyir onların tamaşasına dursun. İndi deyəcəksiniz ki, bu səyyah bizim gənclərdən nə istəyir görəsən? Yox, sadəcə bir neçə igidi bir arada görüb, mən də onlara tərəf üst tutdum. Gedib nə görsəm yaxşıdır. Yığışıblar bir yerə, cövqan oynayırlar. Deyəcəksiniz ki, bu cövqan nədir? Cövqan qədim oyun növüdür. Sizi bilmirəm, amma mən bu oyun növünü ancaq mavi ekranda görmüşdüm. Bu mənim üçün bir fərqlilik oldu deyə bilərəm. Bəli, səyyahın gözləri canlı cövqan oyununun şahidi oldu. Birinci bismillah eləyə, salam eləkim. Necəsiz, nə var, nə yox? Qışın oğlan çağında cövqan oynamaq çətin olmayacaq? Yox, çətinliyi yoxdur. Yəqin ki, yaxşı olar. İnşallah. Adınız nədir? Adım Hicran. Hicran. Atınıza güvənirsiniz? Belə də, görək, onu yarış göstərir, oyun göstərir. İnşallah. Hamınıza deyirəm, ilk dəfədə sizə deyirəm, Allah üzqar eləməsin. İnşallah. Salam əleyküm. Adınız nədir? İlqar. İlqar. Atınıza güvənirsinizmi? Bəli, güvənirəm. Hə? Bəli. Çətin olmayacaq? Xeyr, çətin olmaz. İnşallah, inşallah. Çövqən oyununun ən gənc, demək olarmı? Ən cavan oyuncusu. Adın nədir? Elvin. Elvin qardaş. Atın necədir? Bu qocaların atını keçərmi? Keçər, keçər. Hə, inşallah, inşallah. Allah üzü qara eləməsin, yenə də sizə deyirəm. Salam əleyküm, qardaş. Necəsiz? Adınız nədir? Arif. Arif qardaş, sakit durma, çövqan oyunu hərəkətdə oyundur. Bilirəm. Var içində? Hə. Hərəkət varmı? Var, var, var. İnşallah, bəkdən dinə var. Var. Bək. Bəri. Var, bək. Var, var. Ay, sağ ol, halaldır, bax elə. Salam əleyküm. Necəsiz? Nə var, nə yox? Atınıza necə deyərlər, hərəkət, özünüzə də bərəkət. Sağ olun. Adınız nədir? Mehman da. Mehman qardaş, Allah üz qara eləməsin. Siz? Arzu. Arzu müəllim. Arzu, at sürəni Arzu müəllim demək olar, yoxsa İgid Arzu? Müəllim oxuyana deyirlər, İgid Arzu deyirlər. Allah üz qara eləməsin, İgid Arzu. Qardaş, sən də gəncsən, neçə yaşın var? 27. 27. Yavaş danışma, yavaş danışanlarla mənə aram yoxdur. Bəhdi. 27. Adın nədir? Samir. Samir, atın necədir? Mən pistə yaxşı, hər minir, hər deyirək. Sahibiniz qar eləməz? Yox, yox. İnşallah, inşallah. Gənc oyuncumuz daha, cövqən oyunun oyuncusu. Adın nədir? Sənan. Sənan. Sənan hazırsan mı? Hazıram. İnşallah. Komandalara artıq demək olar ki, yəni öz aranızda bölüşmüsünüz də. 8 nəfərik, hörmətli tamaşaçılar, geyimlərindən də görürsünüz, mavi rəng və yaşıl rəng 4-4-də 8 nəfər cövqən oyununu həyata keçirəcək. Yerimizi alaq mı oyunçular? Yerimizi alaq, gəlin. Bu sizin ağacınızı da verim,
başlayın yavaş yavaş. Hörmətli tamaşaçılarımız, görürsünüz artıq oyunumuzun hakimi də buradadır. Sizin adınız nədir? Etibar. Etibar. Bəli. Etibar qardaş. Bəli. Cövqən oyunun hakimi olmaq necədir? Çox gözəl. Həzz alıram. Ləzzət alırsınız? Bəli, bəli. Görüm, indi siz mi çox ləzzət alacaqsınız, yoxsa mən mi? İndi yəqin ki, ondan geçəm. İcazə verirsiniz mi, mən başlayayım? Əlbəttə başlayayım, buyurun. Bu topunu da verin. Hörmətli tamaşaçılar, bu topudur. Qırmızı ilə başında qoy görsünlər. Hə? Hazır olun, hazır olun. Bayraq yenəndə siz də başlayın. Oh, ağrın alım, elə. Bunu sizin üçün eləyirəm, ha, həvəslənəsiniz. Bəsdir. Çox həvəslənərsiniz, sonra bir-birinizi döyərsiniz. Əla. Hörmətli tamaşaçılar, Daşkəsəndə səyyahda izləyirsiniz bunu. Hamısı bir-birindən mərdanə, igid oğullar. Komandamız artıq bəllidir. Yaşıl geyimli oyunçular və mavi geyimli oyunçular. Biz başlayırıq yavaş-yavaş. İgidlər hazırsınız? Bəkdən deyin, hazırıq. Hazırsınız? Ay, ağrınızı alın. Bir daha deyin, hazırıq. Əla. Bunun qaydası necədir? Topu yerə qoymaq lazımdır. Tam ortaya. Tam ortaya qoyuruq, hörmətli tamaşaçılar izləyin. Hələ yox. Mən bayrağı belə eləyəndə başlayacaqsınız. Yoxsa cəza alarsınız. İki doğullar. Üç. Dört. Tamaşaçılar, yaşıl geyimli komanda 1-0. Əla, halal olsun. Hörmətli tamaşaçılar, xatırladım yenə, yaşıl geyimli komanda 1-0 qalibdirlər.
Allah'a şükür. Artık hesap bir-birdir, hörmətli tamaşaçılar. Hesabımız bir-bir. Deməli, üç xaldan oynayırıq. Kim üçüncü xalı vurdusa əvvəl, o komanda qalib sayılır. Yaxşı mı? Deməli, üç xaldan oynayırıq. Kim üçüncü qolu birinci vurdusa, oyun qutarır və o qalib olur. Hələ ki, bir-birdir. Yaxşı mı? Hə, üçdəndir yəni, üçdən oynayırıq. Hörmətli tamaşaçılar, izləyirsiniz. Mavi rəngli, geyimli komanda artıq bir xal daha irəliyə keçdi. Hesab, ümumi hesab 2-1-dir. Mavi geyimli komanda qalibdir hal-hazırda. Üçüncü qolu kim vuracaqsa o qalib olacaq. İzləyirik. Tamaşaçılar, çövgən oyunun sonu. Biz demişdik, başlanğıcda demişdik ki, oyunda 3 qolu kim ilk vurdusa, hansı komanda vurdusa, bundan da yekun olacaq. Və bir şərtimiz var. Udusaz da, kişi kimi oynadı, halal olsun. Amma sizdən bir ricam var, siz uduzan komandasınız, mənlə burada bir yallı oynayacaqsınız, olar mı? Əlaçı, mən udan komanda elan eləyim, hörmətli tamaşaçılar, izləyin. Səyyahda, hörmətli tamaşaçılar, Daşkəsəndə, Cövqən oyununda qalib gəldi. Mavi rəngli, mavi geyimli komanda.
Halal olsun. Halal olsun igidlər. Hakim bəy, buyurun. Bu da sizin topunuz. Hamınızla belə bir təbrik edeyim. Sağ olun, var olun. Siz həqiqətən də böyük bir mərdlik göstərdiniz. Baxmayaraq ki, bu ekranda bir əyləncə kimi əks olundu. Amma siz öz vətənpərvərliyinizlə, öz mərdliyinizlə bu cövqən oyununu bir daha ekranlara əks etdirdiniz. Allah canınızı sağ eləsin, var eləsin. Bu elin, obanın içindən əksik olmayasınız. Ailənizin başından da əksik olmayasınız. Çörəyiniz həmişə bol olsun. Sağ olun. Amma uduzan komanda, uduzan komanda, sizə də xeyir duan var, amma yallıda. Atlarınızı yavaş-yavaş qoyun bura, gəlin maestronun huzuruna. Gəlin. Hörmətli tamaşaçılar, yenə də deyirəm, uduzan komanda. Birinci qoy xeyir duamı verim, ondan sonra sizi yallı sınağına çəkəcəyəm. Təşəkkür edirəm yenə də. Udusaz da, amma bir kişi kimi, mərd kimi, yəni oyun nümayiş elədiniz həqiqətən də. Baxmayaraq ki, udan, uduzan həmişə fərqli olur. Yəni, hər hansı bir fərqli mükafat alır. Amma mən yenə də udan komandaya da söylədim. Siz milli bir oyunu ortaya çıxartdınız, sərgilədiniz. Məsələ onda deyir ki, uduzdunuz və ya uduzmadınız. Bu bir əyləncə idi. Amma yenə ciddi bir formada deyirəm ki, Allah canınızı sağ eləsin. Bu Daşkəsən elindən, obasından əksik olmayasınız. Vətən oğlu həmişə olasınız. Çalışın ki, el elə bir dilə gətirsin ki, sizi desinlər ki, həqiqətən də bu oğullar vətən daşıdır. Bax, vətən bizə bunu desin, inşallah. Ailənizin üstündən də əksik olmayasınız, çörəyiniz bol olsun. İndi yallıya hazırıq mı? Hazırıq. Ay, sağ olun. Yallı maestro, sizə də təşəkkürümü eləyim, qoy. Yəni, Allah sizin də canınızı sağ eləsin. Adınızı bilmək olarmı? Vüqar. Vüqar. Davulda. Bəli, davul. Maşallah. Siz? Ələddin. Zurna? Əli. Maşallah. Arif. Hər kəsin öz yeri var, öz, necə deyərlər, qabiliyyəti var. Allah da sizin canınızı sağ eləsin ki, bu meydanı, necə deyərlər, o alovlandırdınız, ateşə tutdunuz, inşallah. İndi uduzan komandayla yallı gedəcək, başda səyyah olmaqla. Hazırıq, gəlsin, mikrofonu siz tutun. Thank you.
Hörmətli tamaşaçılar, bunlar hamısı səyahətdaydı. Vətən üçün, Azərbaycan üçün biz yenə də yollardayıq. Səyahətimiz amma hələ ki Daşkəsəndə davam edir. Səyyah izini və sözünü yenə də bildirdi. Bu uzun yollarda ölməsək, sağ qalsaq, yenə də gələcəyik. Hələ gəzməyə və göstərməyə yerlər çoxdur. Təbii ki, sağlamlıq və hava şəraiti əlversə. Səyyah harda olmalıdır? Əlbəttə ki, yollarda. Qısası, biz yolda, siz evdə. Gözləyin. Səyyah gedir, üzünü yola tutub. Amma bilmir, onu qarşıda nələr gözləyir. Təki xeyr ola.